Azərbaycanın Qaraqoyunlu dərəsinin Qaragöy kəndində anadan olmuşam. 8 illik məktəbi orada qurtarıb Çaykənd orta məktəbinə getmişəm. Orada da Bala Əfəndiyev adına orta məktəbi, onun sinifi qurtarmışam. Bizim kəndimiz çox gözəl, səfalı bir yerdə idi. Elə bil kəndimizin bir yanı dağlar idi, bir yanı meşələr idi. Çay idi. Evimiz də çox qəşəng bir yerdə yerləşmişdi, çay qırağında. Mən belə xatırlayıram ki, bizim kənddə olan mənim taylarım, quşlarım çox indi görürəm, onlar mehribançılıqla görüşürük, öpüşürük. Ancaq mənim yurdum heç yadımdan çıxmır. Gəzdiyim oylaqlar, dağlar, nənəmin, babamın yanında keçirdiyim günlər heç vaxt mənim yadımdan çıxmaz, çıxmayacaq da. Ha, belə tay tuşlarımla, məsələn, kəndimizdə 8 illik məktəb, orta məktəbində Əhməd müəllim direktorumuz idi. Yaxşı gözəl müəllimlərimiz var idi. Misir müəllim, Rayə müəllim, Mələk müəllim, İbtidai sinifdə Məsmə müəllim. Onlar çox yaxşı, tələbkeş, çox yaxşı, savadlı müəllimlər idi. Təhsilimi aldıqdan sonra Çaykəndə getmişəm. Ondan sonra mən Bakıya gələndən sonra mən texnikuma girmişəm. Çünki ali məktəbə girə bilməmişəm. Texnikuma girib oxumuşam. Sonra da həyatımı elə gətirib ki, ailə qurmuşam. Ailə qurmuşam, həm işləmişəm. Kimya institutunda işləmişəm. Akademiyanın filialı idi o vaxtı. Konstruktorun bir ad dilində işləmişəm, mühəndis vəzifəsində. Orada da işləyə-işləyə mən təhsilimi davam elətdirmişəm. Sumqayıt Sənaye İnstitutuna daxil olmuşam, mühəndislik fakültəsinə. Orada da yenə 6 il qurtarandan sonra yenə həmin elə institutun özündə işimi davam elətmişəm. Çox nailiyyətlərim də olub, elmi işlə məşğul olmuşam. Firidun müəllim akademiyanın müxbir üzvü olub, o mənim elmi rəhbərim olub. Çox işləmişik, yaxşı kollektivimiz olub. Mühəndisəm, ancaq ki, mən ədəbiyyata, şeirə çox marağım olub. Keçdiyim xatirələri, bu kitabda xatirələrim, şeirlərim çapa verilib. Bəzi Sumqayıt Dövlət Universitetinin qəzetində, bir neçə qəzetlərdə mənim şeirlərim də çapa verilibdir. İndi mən bu xatirələrimi bunun üçün yazmışam. Mən xatirələrimi ona görə belə yazmışam, şeirlərimi, xatirələrimi. Məndən sonraki nəsillərə yadigar qalsın. Nəvələrim, evladlarım, hamısı oxusunlar, görsünlər ki, bunların ulu babaları kimlər olub. Kimlərdən törüyüblər bunlar. Bu kitabımda şəcərələri də sələmə almışam. Ona görə ki, o kim kimdən sonra olub, babaları kimdi, nənələri kimdi, anasının atası kimdi, bacısı, qardaşı kimdi. Qoy mənim nəvələrim, evladlarım, mən dünyadan köçəndən sonra bu yadigar qalsın. Onlar bilsinlər ki, kimlər olub, kimdi, nəçidirlər, hansı nəsildən, ölmələrdən əmələ gəliblər. Mən əsas məqsədim bu kitabı yazmaqda o idi. Anamın babası çox varlı bir insan olub, o vaxtı varlıları kulaq eləyirmişlər. Bunu da kulaq eləyiblər, bunun bir evladı olub, babam. Bir dənə də bacısı olub. Balacaydı, 8 yaşındaydı. Bunu kimsə gətirib bizim Darlıq deyilən, Dilcan dərəsində Darlıq deyilən yer, körpü var idi. Bu uşağı gətirib, atasını tutublar, kulaq eləyiblər. Bu uşağı gətirib, bu körpüyə kimsə bilinmədi. Kim onu gətirib bu körpüyə qoy. Bu zaman bu körpüdə uşaq gedir o tərəfə, bu tərəfə ağlayır. 8 yaşında uşaq nə bilir ki, kimdir, nəçidir. Bu zaman Salah deyilən kənddən bir dənə çoban qoyun otarırmış. Deyib ki, ay bala, çağırıb ki, bala ağlama, mən gəlirim. Gəlir çoban babamın yanına, deyir ki, sən kimsən, nəçisən, hardan gəlirsən? Deyir, mənim atam deyir, varlı olmuşdu, atamı tutdular. Mən də bilmirəm, kimsə bir nəfər bura gətirdi, burada atdı. O zaman babamın 8 yaşı olub. Bu çobanın yazığı gəlir, bunu götürür, aparır. Qoyunlar özünün quruşqası olub, buna südünü sağır, görür ki, bu uşaq çox azdır. Bunu südlə, çörəklə doydurur, aparır kəndə.
Kəndə aparanda yoldaşına deyir ki, mən bu uşağı tapmışam, saxlayacam. Bunlar saxlayıb, bir müddət saxlayandan sonra bu Süleyman adlı kişi çoban idi. Bu Süleymanın çobanın bir qızı Yanıqpəyə kəndinə gəlin köçübmüş. Buradan qonaq gəlib, atası gilə deyib, ay ata, bu uşağı ver mənə, mənim də uşaqlarım körpədir. Bu uşaqlar mənim uşaqlarımın yanında dursun, mən suya, ota gedəndə mənə kömək dursun. Bu kişi də verib bu qızına üçün, ancaq tapşırıb üçün, bala, bu uşağa yaxşı bax, yaxşı uşaqdır. Gətirib, o, həmən o gəlin, cavan gəlin gətirib Yanıqbəyə kəndinə. Burada bir müddət uşaqlarına baxandan sonra bunların bir dənə qonşuları olub, Məhəmməd adında bir oğlan olub, bu babam yaşda. Bununla dost olublar, qonşu olublar, oynayıblar, gülüblər. Bir gün babam xəstələnib, Alməmməd, babamın adı Alməmməd olub. O xəstələnib, bu Məhəmməd gedib nənəsinə, babasına deyib ki, bəs Alməmməd yaman xəstələnib, o da yaxşı, o gəlin də yaxşı baxmır. O vaxtlar çox pis xəstəliklər var imiş. Məhəmmədin babasının, nənəsinin yazığı gəlir, deyir, o uşaq qızdırırmış, o vaxtı qızdırma xəstəlikləri var imiş. Deyib ki, o gəlin yaxşı baxa bilməyəcək. Gedək, uşağı gətirək. Hürüynən Məhəmməd gəlir, bu gəlindən xahiş eləyir, bu uşağı götürürlər üçün. Aparaq sağalda, sonra gətirib sizə verər, qaytararam da səni. Aparır, görür üçün sağaldı, çox yaxşı uşağa qulluq eləyir, uşaq böyüyür, bu ailə isinişir, bu, həm də bu Məhəmməd bunun yoldaşı olur. Çox mehribanca dolanırlar burada. Bir gün görür üçün, bu ev yəsi görür üçün, bu uşaq kömürü götürüb bir yerə, nə bilim, bir dəmirin üstünə rəqəm yazır, nə bilim, hərf yazır, belə bir şeylər eləyir bu uşaq. Deyir ki, ayalı, bu uşaq hardan bilir bu şeyləri? Torpağın üstündə belə torpağı düzəldib, onun üstündə hərflər, rəqəmlər yazıb. Bu vaxtı, o vaxtı kəndlərdə çox savadsızlıq imiş. Uşaqları Cadı rayonuna aparırmışlar ki, bunlara təhsil versin, gəlsin. Kəndi idarə eləsin də, kənddə kolxozu idarə eləsin. Bu vaxtı bir dənə erməni gəlir, kəndə çıxır təhsildən. Deyir, bu kişi deyir, gedir ki, mənim bir oğlum var, adı da Al Məhəmməddir. Bu belə belə bir şeylər eləyir. Erməni görür üçün bu uşaq yazı yazır, rəqəm yazır, deyir, bunu hardan öyrənib, deyir, öz yanından öyrənib də. Uşaq çox savadlı olub. Sonra bu kişi xahiş eləyib bu erməni ki, mən bunu aparım, oxudum. Buna təhsil verim. Bu kişi qoymurmuş. Bir təhər kəndin böyükləri, ağsaqqalları yığışıb üçün eybi yoxdur. Bir, bu təhsil versin, gəlsin kəndimizi idarə eləsin. Bu erməni bunu aparır, oxudur. 2 ildən sonra bu erməni qaytarır. Qaytaranda babam gəlir. Həmin kənddə Sovet sədri qoyurlar babam. Sonra bu kolxoz Sovet sədri olur. Sonra bunu kolxoz sədri eləyirlər. Sonra bu ev gəlsi öz qohumunun, hansı ki mənim Pərzat nənəmi, bu uşağa, şeyi oğlana deyir ki, gəl sən bu Pərzatla da ailə qur, sən çox xoşbəxt olacaqsan. Yaxşı olacaq, bu yaxşı kişinin qızıdır, yaxşı bizim tayfamızdandır. Babam da bu Pərzat nənəmlə evlənir, burada uşaqları olur. Sonra elə gəlir ki, 41-45-ci ilin müharibəsi başlayır. Bu kənddə elə bir qocaları aparanda deyirlər ki, bəs bu cavan oğlanı niyə aparmırsınız, bunu da aparın. Sonra babamı götürürlər, aparırlar müharibəyə. Nənəm qalır 5 uşaqla evdə. Heç daim dünyaya gəlməyibmiş. Hə, babam gedir, ona həlak olur, heç xəbəri gəlmir. Babamın heç xəbəri, sorağı gəlmir. Nənəm də çox çətinliklə, əzab-əziyyətlə balalarını saxlayır, böyüdür. Kasıbçılıq imiş. Bir gün nənəm qonşuya gedir. İlyas müəllim adlı bir nəfər qonşularında İlyas müəllim yaşaymış. Buna deyir ki, ailələ, mən inəyi satmaq istəyirəm. Uşaqlarımın paltarı yoxdur. Biraz yeməkləri azalıb. Taxıl zad alır. Mən nətər satım? Bu məsləhət alır. Bu kişi İlyas müəllim buna deyir ki, ay Pərzad, götür, get əmin oğlu var, xan baba. Bununla get, apar bazara. Axtanın bazarı, Axta deyilən bir yer var imiş, o bazara. Gedirlər nənəmlə, nəysə, xan baba kişi, babamla gedir Axta bazarına. İnəyi də götürürlər, aparır.
Bu zaman inəyi aparanda bu xan baba kişi deyir ki, ay Pərzad, onda bir uşaq da götür qızların birini, gedək bizə kömək eləsin. Fərzad anam da mənim anamı Səkinəni götürür, bunlarla gedirlər Axta bazarına. Gedirlər, biraz geç satırlar, məsafə uzaq olur. Bazar dağılana yaxın gedirlər, inəyə heç qiymət verən olmuyor. Çox ucuz qiymət veriblər. Xan baba kişi deyib ki, yox, satmayaq, qaytaraq, gələn bazar gələrik. Bu zaman gələndə yolda bu mamamın əmisi olub. Xallı xan baba. Bunun da adı Xallı xan babaymış. Bu deyib ki, niyə aparırsınız inəyi? Bu deyib başına gələni danışır. Deyir ki, bəs belə belə, bu da babamın əmisi oğlu olur. Bəs inəyi də aparıram, gedirəm, gələn bazar gələcəm. Bunu qoymur. Deyir, yox, ay Pərzad, hara aparırsan, qızı da ver, inəyi də ver. Aparım gələn bazar, özüm bazara çıxartıb sataram, qızdan da sənə pul göndərərəm. Nəysə, gəl, qaytarı, nənəmlə xan baba gəlirkən də qızı, anamı qoyurlar orada. Sonra anamın əmisi bu inəyi bazara çıxartanda bu milis gəlib bunlara deyir ki, yox, bu oğurluq inəkdir. Bunu hansı kənddənsə sən oğurlayıb gətirirsən. O da ant, aman, Quran deyir ki, yox, bu mənim əmim oğlunun uşağıdır, bu da inəkdir. Müharibə aparıblar, yetim qalıblar bunlar. Bunlara çörək pulu eləyirəm. Nəysə bunları polis gətirir inəyi də, bu kişini də, anamı da gətirir Dilcanı. Dilcana gətirəndə anam bir gün gecikirlər, nəsə bir erməninin evinə gedir, bu kişi anamı da aparır. Orada da erməninin nəyi olacaq? Kartoşka bişirir, soyutma kartoşka, bu uşağa kişiyə verir, gecə yatırlar, səhər durur, polis deyir ki, xəbər gələcəkdir, əgər oğurluq olmasa sizi buraxacağım. Yox, oğurluq olsa sizi buraxmayacağım, bu qızla səni tutacağım. Burada da anam o vaxtı körpəymiş də deyib ki, ay Allah bu nədir, ah, orada erməni axçıqları zad adamlar tutubmuşlar, bu anamı danışdırırlar, sən kimsən, hardan gəlmişsən, deyib belə belə. Deyirlər, vıy, vıy, səni də tutacaqlar, axçı, səni də tutacaqlar. Deyəndə anam qorxur, dodağının küt yerindən patlayır. Bir də bir xəbər polis gətirir ki, yox, tutası olmadılar, bu oğurluq nə deyil. Təzədən bu kişi gedir öz evinə, anamı yola salır Dilcandan. Gəlir bazara, deyir ki, ay Səkinə, sən aparırım bazara, orada kəndə, Qaraqoyunlu dərəsinə adam tapsam, səni göndərəcəm, ondan gedəsin. Gəlir kişi adam tapmır, bu qızı da aparmır. Oradan təkcənə anamı yola salır. Neçə kilometr yolu anam gəlib çıxır Qaraqaya kəndinə, dayısı gilə. Çox qorxa qorxa anam danışır, o illər çox mənə təsir eləyir ki, anamın elə bir həyatı olub, elə bir günlər görüb, qorxa qorxa gəlib kəndə çıxır. Ac, susuz kəndə çıxır dayısı evinə. Dayısı evində də gəlir, ona yemək zad verirlər, anası da ağlayıb özünü öldürür. Sonra geciyinə dayısı buna deyir ki, qızım, indi anan nigarandı, get, onu da yola salır Yanıqpaya kəndinə. Bir de gedib görür ki, anası ağlayır, qonşular da başına yığılır. Yığıb deyir ki, nənəm deyir ki, uşağım itdi də, ağlayır. Qonşular da buna ürək dirək verir. Anamı görəndə, mənim Səkinə anamı görəndə nənəm tez qucaqlayır, öpür, ağlayır ki, şükür Allaha, şükür Allaha. Allah bir yandan bağlayanda bir yan açır. Balam sağ-salamat gəlib çıxdı. Də ait, nə bilim, bir neçə şeirlərim var, onun çoxdur. Yurt həsrəti, adına qurban, keçmiş xatirələr, ana yurdun xatirəsi, nakəm ayata, el qızı, qonşu eldə qonaq oldu. Çoxlu-çoxlu şeirlər yazmışam. Bu da ondan əmələ gəlir ki, mən o kənddə, o dağlarda böyümüşəm. O həsrət heç vaxt mənim yadımdan çıxmaz. Heç vaxt onu da bilmərəm. Mən istəyərdim ki, Qarabağımız alınsın, unutduyam ki, Prezidentimizə, İlham Əliyevə, unutduyam ki, Qarabağ alınan kimi yəqin ki, biz də yurdumuzu, elimizi, obamızı görərik. Mən bunun həsrətindəyəm. Allah qoysa da belə umutla yaşayıram. Bu şeirlərimdən ana yurdumun xatirəsi şeirini mən oxuyum.
Mənim doğma kəndim, doğma el obam, səndə ümidlərim, arzularım var. Uşaqlığım mənim, qayğısız ömrüm, həm də həsrətim var, intizarım var. Mənə hər çəmənin, çayın, hər dağın, ana tək mehriban, laylalar çalıb. Sən məndən ancaq şirin xəyalın, sənin məndə ancaq şirin xəyalın, kədərli günlərin, gəncliyim qalıb. Gəzib çəmənini mən ayaqyalın, dizimdən aşağı şehə batmışam. İlan tək qıvrılan cığırlarında yüyürə-yüyürə dağa qalxmışam. Anam tək şirinsən, vətənim mənim, sənin xatirənlə yaşayıram mən. Bir daha görsəydim cığırlarını, uzanardı ömrüm, sevinərdim mən. Möhtacam şeirimi deyim, xəyal məni keçmişlərə aparır, o dağlara, dərələrə aparır, daşlı tala, soyuq bulaq yaylağına aparır. Binələri çadır çadır, bir də gördüm duman gəldi, çən bürüdü o dağları, çobanların tütəş səsi, qoyunquzu mələşməsi, şəlalələr şırıltısı, o dağların, dərələrin sorağına möhtacam mən. Heç vaxt, mən heç zaman xəyalımdan çıxartmaram. Elə buna görə də bu şeirlərimi, xatirələrimi, bu kiçik kitabımı həsr eləmişəm. Yadigar, məndən yadigar qalsın. Yenə başlamışam yazmağa, yenə də yazacağım. Qoy mən uşaqlarım, nəvələrim görsün ki, biz hansı devirdə yaşamışıq, hansı günləri görmüşük. Mən indi çox heyfsilənirəm ki, mənim nəvələrim o yerləri, o yurtları, o dağları heç vaxt görmədilər. Ona görə çox mən fikir eləyirəm. Deyirəm, kaş zaman gələ mən onları aparım o yerlərə, o dərələrə, dağları göstərəm ki, mənim yaylaqlarım, oylaqlarım bura olub. Nənəmizin, babamızın yerləridir bu yerlər. Mən Qaraqaya kəndinin camaatına onu deyə bilərəm ki, bir-birinə mehriban olsunlar, yaxşı olsunlar, xeyirlərində, şərlərində iştirak eləsinlər. Mən də həmişə çalışıram. Həmişə bizim ailədə, həmişə iştirak eləyirlər. Öz yoldaşlarımı, tay tuşlarımı görəndə görürəm ki, onların artıq saçlarına dən düşüb. Özümü çox pis eləyirəm. Deyirəm ki, bax görürsən, biz də qocaldıq. Çox görüşürəm, öpüşürəm, tay tuşlarımdan var, Validə xanım var, Yetər xanım var, Mərziyə xanım var. Bir yerdə böyüyüb boya başa çatmışıq. Mən çoxlarını deyə bilərəm bu yerdə. Ellər müəllimi, çoxları var, çox-çox sinif yoldaşlarım var. Mən onları hər dəfə görəndə elə bilirəm, sanki kəndimi gördüm, elimi gördüm, obamı gördüm. Çox sevinirəm mən. Hər bir ağsaqqalımı, ağ bir çəyimi görəndə mən elə bil ki, o kənddəyəm, o yerlərdəyəm. Həmişə də görmək istəyirəm. Çalışıram da onlarla tez-tez ünsiyyət qurum, görüm, onlarla söhbət edeyim. Mənim üçün çox xoşdur. Mənim anam çox qoçaq, zəhmətkeş bir ana olub. Bizi boya başa çatdırıb, kolxozda, safxozda işləyib, mağazində işləyib. Çox zəhmətkeş olubdur. Hətta onu rayonda deputat da seçiblər anamı zəhmətkeş olduğuna görə. Mənim ona çox böyük hörmətim var ki, məni belə boya başa çatdırıb. Biz keçən yay Gədəbəy rayonunda olduq. Rəşid müəllim bizi qonaq dəvət eləmişdi öz ata ocağına. O bizim köçdən qohumumuzdur, yoldaşımın qohumudur. Bizi dəvət elədi, getdik Gədəbəyə. Mən orada o qədər pərişan oldum, o qədər sevindim, o qədər o yerləri gördüm. Sanki öz dağlarımı, dərələrimi gördüm. Daha ki, orada belə bir şeir də qoşdum üçün, qonşu eldə qonaq oldum. Gədəbəydə qonaq oldum bu yayı. Mehriban, güləriz, insanlar gördüm. Saf, təmiz, həyalı, gəlinlər, qızlar. Elə bir elimi, obamı gördüm. Oradan seyr elədim bizim dağları. Can attım gedim, gəzim yaylağı. Aydınca görünür babaların oylağı. Tikanlı məftillər kəsti yolumu. Rəşid müəllim,
Evin dursun, pir olsun, qohum qardaş, qucaqlayan qollar. Arzum budur, bükülməsin, var olsun, hörmət izzətlə üzün ağ olsun. Bu bizim ağsaqqalımızdır, çox yaxşı adamdır, çox yaxşı həkimdir, müəllimdir. Bu yaxınlarda onun nəşriyyatda bir böyük kitabı çıxacaq, çapdan çıxacaq. Mən onunla fəxr eləyirəm şəxsən. Biz o vaxtları kənddə həmişə saz açardıq, çörək bişirərdik. Anam da tez-tez gətir eləyərdi saza. Mən də anama kömək eləyirdim, çevirirdim. Ona görə anama həsr eləmişəm gətir pişirəndə. Anam Səkinə boş durmazdı bir can. İşi işin dalına, calaq edər hər zaman. Yığıb bizi başına, xəmir yoğurardı o. Gətiri pişirərdik. Yaman həvəs edərdim kündələri yaymağa, nənəm əzazil idi, qoymazdı əl vurmağa, bəyənməzdi heç nənəm sacı külləməyini, biraz yana dayanıb deyərdi altdan-altdan, xəmirinə söz yoxdur, sacı külləyə bilmir, iş gücünə sözüm yox, mürgüsüz dura bilmir. Ocağın kənarında fətiri çevirərdim, yorulub darıxanda mən vaxt bitsin deyə kündələri sayardım. Fətir qutaran zaman tez qaçardım mən bağa, stül yığıb gətirib sac yerinə qoyardım. Anam deyərdi mənə, ocaq soyumasın tez, get qazanı sən gətir, su doldurub qaynadaq, paltarları tez yuyaq. Mənim anam heç zaman boş dayana bilməyib. Şu şuarı budur onun, tez qurtarsın işini, hədər getməsin günü. Mənim anam çox qoçaq idi. Sacın dalına da qoymazdı ki, sacın dalı sönsün, deyirdi ki, o vaxtları belə bir şərait yox idi, axı başqa şərait idi. Qazanı az, suyu tök, qoy isinsin paltarlarımızı yuyək. Çox qoçaq, mehriban, güləriz. Qonşuları mənim anamdan çox razı qalardı. Hamının işinə yarayardı. Qonşu kimi, bacı kimi. Çox mehriban bir insan olub. Bu şeiri də mənim böyük qızım İlhamə xanım mənə həsr edib. Ana sənə qurban olum. Dəndən olan saçlarının gümüşünə qurban olum. Qayıqlardan qırış düşmüş simandakı ifadənə qurban olum. Övlad doğub fərəhlənən gözlərində təbəssümə qurban olum. Ana sənə qurban olum. Balan üçün kipriyində od götürüb sehirlisən, körpəlikdən indiyə dək yolumuza işıq saçan fənarımsan mı? Qəlbi gözəlliklə dolu, xoş ətirli çiçəksən mi? Etiraf et, ana adlı mələyimsən, ana adlı mələyimə qurban olum. Arxandakı dirəyimdir, ümidimdir, gərəyimdir, dar günümdə köməyimdir, pisliklərdən uzaq tutan qoruyucu mələyimdir, qoruyucu mələyimə qurban olum. Qəlbi təmiz, mərhəmətli, tükənməzdir. Qayğılardan, əzablardan əyilməzdir, mətindir, səbirlidir, yenilməzdir. Mən səndəki dəyanətə qurban olum. Sən ər təki məğrursan, qətiyyətlisən, zərifsən, məlahətlisən, iti baxışlısan, məsum duruşlu, məsumluğun arxasında əzəmətlə qurban olum. Mən səndəki bu ahəngə qurban olum. Sən sadə mələyimsən, namuslusan, ismətlisən, yoldaşına sədaqətli, el içində hörmətlisən, nənələrin, babaların ocağına sahib çıxan türk qızı, türk gəlinisən, türklüyünə qurban olum. Mən öz balalarımla, nəinki böyük qızımla, üç evladım var, üçündən də fəxr eləyirəm, onlardan qürur duyuram. Onları çox istəyirəm, nəvələrimi çox istəyirəm. Nəvələrim gəlməyəndə mən narahat oluram.
Çox maraqlanıram. Çin hardasız? Niyə gəlmədiniz? Mən çox istəyirəm nəvələrimi. Hamısı da bir-birindən gözəl, qəşəng, pak uşaqlardır. Elə də mənim evlatlarım, elə də kürəkənlərim, hamısına mən özüm qurban, ana kimi. Mənim uşaqlarımın, evlatlarımın böyüməsində mənim qaynatamın, qaynanamın çox böyük rolu olub. Həmişə onlara minnətdar olmuşam. Ruhları şad olsun, yeri cənnətli olsun. Qaynanam mənim demək olar ki, anam olub, qaynatam da atam olub. Qaynatam məni o qədər çox istəyirdi ki, hətta yeməyi süfrəyə gətirəndə deyirdi ki, gəlin, gəl biz gəlin üz-üzə oturaq yemək yeyək. Mən sənlə yeyəndə çox iştahla yeyirəm. Məni öz balası kimi çox istəyirdi, çox sağ olsun. Biraz da onların kədəri var idi. Çünki mənim atam kimi onların da böyük müəllim, Məhəmməd müəllim deyilən evlatları rəhmətə getmişdi. Mənim də atam həmçinin həmişə deyirdi ki, mən hər zaman səni çox istəyəcəm bala. Elə bilərəm ki, Məhəmmədin evladısan. Mən də onlara halal xoşları olsun. Necə lazımdır, onu tək mən demirəm. Qohumlar deyir, qonşular deyir, taytuşlar deyir. Allah onların yerini cənnət eləsin, ruhları şad olsun. Mən çox razı qalmışam onlardan. Onlar da mənə halallıq verib sağ olsunlar. O halallıq da həmişə mənim başımın, ailəmin, oğlumun, qızımın, yoldaşımın üstündə durur. Elə bir Allahım kimi. Şükürlər olsun. Mən bu halallığı almışam. Onunla çox fəxr edirəm.